Gəlsin hit mahnısını sevənlər üçün oxuyur. Adınız nədir? Mətanət xanım. Mətanət xanım buyurun. Mətanət xanım buyurun. Yaxşıdır, gözəldir, amma yuxarıdan səsçilərimiz bilmirəm o minsofqlarını düzəb qoşanmadı. Hə? Elə canlı oxudu, gözəl oxudu. Nəsə, eybi yoxsa canlı efirdir, bəlkə də bir balaca problem oldu, amma canlı ifanı təqdim etdi. Xanımın adı Mətanət xanım. Alqışlayaq, Şəmkirə bir alqış. Qardaş da gəlib Şəmkirdən, adın sənin nədir? İntiqam da qarmonda ifa etmək istəyir, bizim efirdə indi görək vaxt olsa yoxlayarıq. Qardaş, gəl o hinduşka gətirən qardaş, gəl görün bura. A, nə bilim, valla, bilir, yəni... Akşin, deyir, 5-də 5-ə mən gələndən də mən öldüm artıq, deyir. Nə qədər zəngə çalmaq olar, nə qədər zəng qəbul etmək olar. O deyir ki, zar mənə ifrə çıxart, bu deyir, zar mənə ifrə çıxart. Oxu, qardaş, heç nə demək, getdik. Hə, qarpız gətirən, indi hinduşka gətirmək istəyir. Oxu, qardaş. Ayrılığın eyledi köylüm.
Sabirabad. Hoş gelmişsiniz. Minnettarıq, vaxtımız çok azdır çünkü konaklarımız var. Keçin, kardeş adınız necə oldu? Elçin. Niyamettin müəllimin avazından, ama hərə öz avazından susuzdursa yaxşı olar. Bugün hörmətli tamaşaçılar, 5-də 5-də nə var, nə yox? Bu jurnal idi, əsas keçək nəyə? Kinoya, filmə. Anons, anonsdan sonra qayıdarıq studiyamıza. Həftənin ilk günü 5-də 5 yenə qaynar xəbərlərlə evlərinizin qonaq olacaq. Bu dəfə əməkdar artist Ədalət Şükürov qaynar xəbərlərini Zal Kamanla paylaşacaq. Popülər ifaçı Mir Kamil Kamilovdan fərqli performans. Maraqlı simalar və maraqlı səhnəciklər canlı-canlı ailənizin xəsərində. 15 dekabr gözünüz bizdə olsun. Game gözəldi. Elatusa dərin təşəkkürümü bildirim Emin qardaşa. Bu dəfə artıq bu cürə geyim Elatusdandır. Azərbaycan tanımış kişi brendi. Bu cürə kostyumlarım, hörmətli tamaşaçılar, Elatusdan həmişə mən geyinəcəyəm. Və bu cürə parçalar, Emin qardaş deyir ki, Zaur, hansı parça xoşlayırsan, o parçada gözəl kostyumları sənənin üçün tikib təqdim edəcəm. Elatusda nəyin ki, hörmətli tamaşaçılar, bu cürə kostyumlar, hətta köynəklər, ayaqqabı, uşaqlar üçün də gözəl kostyumlar tikilir. Azərbaycanda tanınmış, belə deyək, brendlərdən biridir Elatus, bir Elatusa gürültülü alqışlar olsun. İndi gələn qonaqlarımız gələcək studiyamıza, hərənin öz havası var, hərənin öz sözü, söhbəti var. Hərə də, belə deyək, özünə görə, belə deyək, gələcək, mikrofonu götürəcək, öz avazıyla təqdim edəcək akşin filan-filan ifaları. İstəyəməyəndə qoyulə fonoqram oxusun. Bugün, hörmətli tamaşaçılar, bir sənətkarımızın da iki uşağı, əkiz uşağı dünyaya gəlib. Bax, bu deyək, gül bala. İkisi də oğlandı uşaqlar yoxsa? Bir oğlan, bir qızdır. Allah saxlasın. Kimin sifətidir? Kim ola bilər? 8 il sonra, övladı olmayıb 8 ildir sonradan, bu iki uşaq olar nəsib olub. O hansı insandır, onun biraz sifətini birazdan açacağım, pərdəni açacağım. Deyəcəm ki, filan, belə deyək, sənətkardır. Bütün bunlar hamısı 5-də 5-də bəyan olacaq. Amma Azərbaycanın, Dağıstanın əməkdar artisti Ədalət Şükürov gəlir. Xoş gəlmişsiniz Ədalət. Nə var, nə yox. Kefin, əhvalın. Mikrofon da, o yox, o oxumaq üçündür. Bu, buyur. Baba, ay, sağ ol. Çox sağ ol, Zaur. Hamınızı salamlayıram. Çox sağ ol ki, dəvət eləmişsiniz. Kefiniz? Mənə də çox maraqlı qaldı. Bax, kimdir o iki uşaqlar? Hansı sənətkarımızın balasıdır? Allah saxlasın. Sən tanıyırsan, Ədalət, qardaş. Doğrudan. Mən bilərdim axı, sən bilsən ki, hər şey nə olur Azərbaycanda, birinci mən bilirəm. Göstərək, görək uşaq kimi o. Sifətini yox, yəni o görüntüyü bir də təqdim edək. Hazırdırsın uşaqlar? Ay, sağ olun. Allah saxlasın. Gönlünə qəşəb, hansı qızdır görən, sağdakı yoxsa soldakı? Qırmızı papaq qızdır deyirlər, göy papaq da oğlandır. İkisi də qızdır. Yox, bir oğlan bir qızdır. Hə, bir oğlan bir qızdır. Bu tərəfəki qızdır. Hə, dəyək. O sifət kimi sifətli, o mənim üçün maraqlıdır. Gözə gələr, qardaş, bunu niyə bu şəhətləri qoyub? Allah saxlasın, yaxşı eləyib. Ədara sənə oxşur, ya, qardaş? Doğrudan yox. Allah hamıya qismət eləsin. Qolları belə, başı da belə oxşur. Allah hamıya qismət eləsin. Bizim iki balamız var, ikisi də artıq böyüdür. Mənim bir dostum var, onun üç dənə qızı var. Maşallah. Fəxriyə, Fəridə, Fidan. Oğlan istəmirlər. İstəyirəm buradan salamlayam. Oğlan istəmirlər. Üç dənə olub da qız. Ha, dalbada, əki. Üç dənə. Onu da salamlayıram. Bugün olub ya çoxdan? Yox, bir 3-4 il var. Yəni... 3-4 il var. Bəli, balacadılar. Ağ çiçəyimi bir alqışlayaq, çiçəkləri gətiriblər. Ağ çiçəyim bizlikdir. Elnur qardaş, çox sağ olun. Hər dəfə deyirəm ki, ağ çiçəyimdən yoxdur, yoxdur, yoxdur. Biri
solmamış obisini gətirirlər. Bax, görürsünüz siz onun rəngi solmayıb. Akçayımız çiçəklər bir həftə, 10 gün, 15 gün. Bir dənə evə mənə çiçək veriblər, bu qəşəm bu cürə çiçək. Hələ də solmayıb. Elnur deyir ki, qızar onu saxla, yəni suyunu tök, suyunu tökürəm, amma buna işte, otaqda mı heç solmayıb. Bu nədir? Samirin oğlu kim? Samir kimdir? Samirin oğlu Qadirin ad günüdür. Neçə yaş tamam olur? 8 yaşlı balamızı təbrik edir, onu kirinli dadadır. Əvvəl, ələşin. Keyfiniz nə tərdə, Ədalət? Yavaş yavaş, çox sağ olun. Əyləşin. Çox sağ olun. Ədalət, kimə zəng eləyib nəsə demişdin? Deyirəm, kimə zəng eləyib nəsə demişdin? Deyirəm də bu zavura heç nə demək olmur. Qardaş, biz kim çox istəyirik, onları səhvət edirik qonaq efirə. Və o insanlarla da danışırıq, zarafatlaşırıq efir xatirinə. Yoxsa mənim nə dərdimə, ədalətlə mən nəsə bir zarafat edeyim, ədalət müəllim də onu bir evaz qəlbinə vursun. Məni tanımırsan, ədalət, qardaş. Mən səni çox yaxşı tanıyıram. Bəs niyə o neyin deyirsən, qardaş, mənim zarafatlarıma? Kefin nətərdə, ədalət? Yaxşıdır. Ha, 31 burada olacaqsınız, yoxsa? Ayın 31-i biz buradayıq, işləyirik. Elə dünən gəlmişik, Moskvadaydıq. Moskvada böyük konsert idi. Kralatski stadionunda Moskva meriyası və Heydər Əliyev fondu Amor tərəfindən böyük bir tədbir idi. Oradaydıq biz. İşləyirsən əvvələ, valla. Mir Yusiflə, bir də ki, Natiq ritm qrupu ilə. Valla işləyirsən, əmək çəkirsən, hər şey halaldır sənə. Əmək çəkdin, əməkdir. Artısı aldın, xalq artısı necə alacaqsan? O, o da xalqın gərək hamısının rəqbətini qazanasan. Biri var, xalq səni çox istəyir, biri də var. Əməkləri bildik, əmək çəkirsən, əziyyət çəkirsən, amma xalqı da gərək xalqın hamının yəni, istəyini qazanasan. İnşallah o istəyi qazanmışsan 90%, 10% olandan sonra. Allah hamıya qismət eləsin. Xalq da hər adamı sevmir, hər adamı qəbul etmir. Elədir. İnstagram səhifəmizə yazacaqsınız, Zaur Kamal bitki yazırsınız, oradan bizi izləyirsiniz. Göstərək xayət, bax bu cürə, Zaur Kamal. İnstagram var, Ədalət? Var. Ədalət Şükürov gedir, amma hamıdan xayət edirəm, orada 2 dənə var, bilmirəm kimdir. Məndə 4 dənədir. Nöqtə qoyublar, xət qoyublar, onlar bizlik deyir, biz bax belə Zaur Kamal bitişik, nə olar belə saxlayın da, qardaş? Aysa, bu cürə, o cürə bizi oradan izləyirsiniz. İstək arzularınızı, hörmətli tamaşaçılar, oraya yaza bilərsiniz, istədiyiniz mahnıları istəyə bilərsiniz. Ədalət, bəzən müğənnilər qonaq dəvət edəndə soruşurlar ki, falan kim olacaq qonaq? Sizdə elə bir şey yoxdur, mənə elə gəlir. Necə? Bilirsiniz, həmişə Murad Dadaşov deyirdi ki, Ədalət, bax sən məndə maşın şovda olmamsın. Və haçan səni dəvət eləmişəm, demirsən ki, sən bir də mananı, ki biz gəlmirik verilişə. Başqa müğənnilər sənin sözü və yatırım deyirlər ki, bəs Murad gələcəm ora, kim olacaq? Yo, o olacaqsa mən olmayacam. Yəni o birisi olacaqsa mən. Siz mən getmirəm. Mən o da mənə deyir ki, adam sən kişisən. Elə bu başdan desən ki, qardaş, mən getmirəm o verişə. Qısa konkret reklamlara az qaldı. Bir sual cavab verin. Bəz verişlərə də qadağa qoymusunuz. Niyə getmirsiniz verişlərin çoxuna? Bilirsiniz, mən gəlirəm verilişlərə, insanların sualı varsa ona cavab verim, mahnı oxuyam, söhbət eləyir sənətlər. Amma şəxsi həyatı da qarşılar yoxsa? Şəxsi həyatı yox, mən istəməzdim ki, kimsə ümumiyyətcə kiminsə şəxsi həyatına. Məsəl üçün, sizin də şəxsi həyatınız da zavar, kimsə qarşısa siz də deyərsiniz. Ona görədir ki, bu şəxsi həyatı ki, o şəxsi... Reklamlardan sonra ədalətimə açıqlama verəcək, qısaramız var. Sən ki belə deyildin, sevgilim deyildin, hayatım değildi.